Dostlar, deməli gəlin belə eləyək ki, biz əsas mövzumuza keçməmişdən öncə bir materiala təqdim eləyəcəyəm. Prezidentə açıq məktub ünvanlayıb bir vətəndaş, xanım bacımız. Öncə çox xahiş edirəm, diqqətlə dinləyəsiniz. Lütfən amma çalışın ki, mümkün qədər çox paylaşın ki, burada yazılanlar prezidentə çatsın. Azərbaycan Respublikasının prezidenti, hörmətli cənab İlham Əliyevə açıq məktub. Azərfirdim TV, xahiş edirəm mənim bu müraciətimi ictimailəşdirəsiniz. Bəlkə cənab prezidentimiz vəziyyətdən xəbərdar ola. Öncədən təşəkkür edirəm. Heydər babaya ehsan üçün 12 sali cəza çəkmə məclisində rəis pul toplayır. Bu 12 sali cəza çəkmə məclisi yəqin sizlərə tanışdır, yəqin görmüsünüz. Məhsəti xanımın oğlunun tətirəcilərinə işgəncə görən var ha. İsmailin səhifələmirəmsə, işgəncə gördüyü, təqib olunduğu cəza çəkmə məhsəsində söhbək edir. Gəlin görək, xanım bacımız nə yazır? Heydər babaya ehsan üçün 12 sayılı cəza çəkmə məhsəsində rəis pul toplayır. Bu ölkədə bircə bu hal qalmışdı və bunu da gördük. Özlərini Heydər Əliyevin davamçısı adlandıran məmur kütləsi illik maaşından 250 azeyin kəsib ehsan verə bilmir, sonra isə cinayətkarlar hesab etdikləri məhkumların imkanlarından istifadə edirlər. Bu qədər rəzalət, bu qədər cılızlıq, bu qədər vətənə, ulu öndər dedikləri şəxsə qiymət ilə əməlləri heç cür uzlaşmır. 12 sayılı cəza çəkmə müəssisəsinin rəhbər şəxsləri tərəfindən imkanlı məhkumlara, cəzalı məhkumlara, töhmətli məhkumlara may ayının 10-una kimi ya 250 azeyn vermələri ya da erkək qoz alıb gətirmələri tapşırılıb. Bu tapşırığı bir çoxları icra edib. Məsələn, Cünaybancın sabiq rəhbəri Emin Zeynalov və digərləri. Hətta dünən qısa müddəti görüş zamanı iki valideynin qoç alıb gətirdiklərin şahidiyəm, vətəndaş yazır. Adama sual verərlər, türməyə valideyn niyə qoç alıb gətirməlidir? Maraqlı sualdır. Ulu öndərin əskəriyəm deyən türmə rəisi Meyman Əliyev, Muavin Babək İskəndərov, Məsəti xanımın oğluna işgəncə verən. Rejim rəisi Cavir, heç utanırsınız? Lakin bu göstərişi yerinə yetirməyən həyat yoldaşım Nəriman Cəfərova müxtəlif kompaslar qurmağı planlaşdırıblar. Eləməli, sənin dədənə türmədə ehsan vermək üçün rəislər tutaqlardan bu yığırlar. İndi gör, nə qədər adam sənin dədənə lənət oxuyur. O 12 sayılı cəza çəkmə müəssisəsinin rəhbərliyinin hesabına ha. Bəlkə də heç adamların lənət oxuma fikri yoxuymur, amma bu 12 sayılı cəza çəkmə müəssisəsinin rəisi Mehman Əliyevlə, onun müavini o gədələr, sənin dədənə lənət oxudurlar. Bunu siqnal deyirdin, siqnal verəcək indi ki, eşitəsən, biləsən, işləyəsən, tədbir görəsən. Bugün 9 may, yəni dünən yazılıb məktub, bugün 9 may 2023-cü saat 9 radələrində yoldaşım məhkum Cəfərov Nərmanla qısa müddətli görüşə getmişəm. Əlimdə yoldaşımın müalicəsi üçün iynə formasında dərmanlar, geyim paltarları, bir az da yiyəcək məhsullar. Girişdə Elbrus adlı nəzarətçi Nadzor sənədlərimi qəbul edib içəriyə keçirdi. Özümə məxsus bank kartı, pulum isə əl çantamda idi. İçəridə ora gələn xanımları yoxlayan İr adlı nəzarətçiyə çantamda olan 300 manatı götürməyi, çıxanda isə özümə qaytarmağını, ərimin isə 300 manatdan xəbəri olmamasını söylədim. Qadın görünür, fikirləşib ki, yoldaşın desələr, həyat yoldaşında pul var. O da sıxılaraq içəridə, məcbur qalıb həyat yoldaşından, xanımından o pulu verəcək olaraq. Xanım da deyir ki, bilməsin yoldaşım ki, mənim çantamda da əlavə pul var. Sən demə, çantamda olan 300 manat bunlar üçün fürsət, ərim üçün isə qurulmuş kompas imiş. Həmin İradlı nəzarətçi
rəisin yanına qalxaraq tamam başqa şəkildə türmə rəisi Mehman Əliyevə və Babək İskəndərova izahat vermiş, izah etmiş. Rəis Mehman Əliyev ərimi çağıraraq ay şərəfsiz, ay cındır deyə adlandıraraq söhbətə başlayıb. Vəziyyət nə qədər olduğu kimi izah etsə də, vəziyyəti nə qədər olduğu kimi izah etsə də mümkün olmayıb. Çünki rəis bizə deyil, rüşvətxor işçilərinə inanmalıdır əlbəttə. Həmin İra adlı nəzarətçi həmişə görüşə gedərkən ona rüşvət vermədiyimə görə özümə və yoldaşıma İrona ilə sözlər atırdı. Və bu gün də həmin İrona ilə atdığı sözləri yerinə yetirərək rəisə fərqli şəkildə izahat verməsi əyani sübutdur. Həmçinin yoldaşımla mənim arama söz söhbət salaraq vəzifə borcunu aşmış, yəni mənim üstümdə olan əlavə puldan ərimi xəbərdar etmişdir. Yəni bu İra adlı nadzor vətəndaş olaraq ona dediyim sözü aşkarlığa çıxarmış və ərimlə aramda söz söhbətə səbəb olmuşdur. Ay Mehman, ay Babək, içəri pul ötürmək 100 manata 10 manat üstəlik alınmaqla deyil. Yəni belə bir qayda var, o 12 sadəcə cəmə məsələsində içəriyə kiməsə pul göndərmək istəyirsənsə 10% verirsən onlara, qalanın öt verirlər içəriyə özləri. Yəni mən 30 manat verməməyə görə 300 manatı çantamda gizlətmişəm. Yəni utanırsınız bu arqumentdən. Özünüz kimi bilməyin hər kəsi, hər vətəndaşı. Yaxşı olar ki, İri adlı işçinizdən soruşarsınız ki, rüşvət qarşılığında neçə xanımı yoxlama aparmadan görüşə buraxıb. Biz məhkum yanına gələnlər çöldə söhbətləşirik digər valideynlərlə. Yəni bu nüansları unutmayın. Biz sizlər haqda daha çox bilgiyə malikik, nəinki sizlər, hörmətli Mehman və Babək həzrətləri. Türmə yoxsa mərkəzi bank? Dostlar, xahiş edirəm, bəyənin və paylaşın, lütfən. Bütün həbsxanalar bu gündədir. Artıq yol getməyə, əlavə xərc çəkməyə ehtiyac qalmayıb. Türmənin rəhbər şəxsləri artıq nəzarətçilərin nazorlarının arxasında gizlənirlər. Onların adına olan bank kartına pul vurdurub faiz tuturlar. Düşünülmüş siyasətdir. Sabah hansısa şikayət olacaqsa, nəzarətçinin başı ağrısın, başı ağrısın. Sən demə, rəis, muavinin və digər rəhbər şəxslərin belə işlərdən sanki xəbəri yox imiş. Adama sual verərlər ki, bu cür işlərdən xəbərin yoxdursa, rəhbər vəzifədə nə gəzirsən, ay nəzarətçini bəyənməyib, amma onun əlinə baxan rəhbər. Heç utanmırsınız, heç xəcalət çəkmirsiniz. Maşından düşüb türməyə gedəndə yerişinizdən alçaq dağları, yaradanları xatırladırsınız, amma nəzarətçi əlinə baxanlarsınız sən demə. Hörmətli mühafizə orqanları və bu quruma nəzarət edən prokurorluq orqanları, mütəcədə yazıb ki, Qaradağ prokurorluğu istisna olmaqla. Bugün sizlərə açıq şəkildə müraciət edirəm ki, bu 12 sari cəza səhbə məsələsindəki özbaşınalığa, rüşvətxorluğa, məcburi rüşvət verməyə son qoyasınız. Sizlərə əyanı suud olaraq, məsələnin nəzarətçisi, nazoru, məsələnin telefon qovşağında işləyən Eminin Unibank kartına müxtəlif vaxtlarda göndərdiyim məbləğləri göstərirəm və tədbir görmənizi öncəliklə xahiş və tələb edirəm. Dostlar, deyim ki, mən özüm də 13 sadə cəza səhbə məhsəsində olarkən, sonra 14-də olarkən eyni metod idi. O da mən də görürdüm ki, eşdən pulu içəriyə vurmaq üçün müəyyən faiz tutmaqla nəzarətçilərin bank kartına vurdururdular və bu qaydada adamlar soyurlar orada. Halbuki qanunla vətəndaş nə edəcək, pul gətirib orada xərcləyə bilər. Məcəllədə var. Sən buna mane ola bilməzsən. Amma əgər bu dövlət tustağın yeməyini vaxtı-vaxtında lazımı keyfiyyətdə verirsə, tustağa pul niyə lazım olsun içəridə? Birisi daha çox nəyə lazım olur? Ona torba yemək deyirlər. Tustağa torba tikirlər, ona bir nəsə hazırlayırlar, qanunsuz hərəkət eləsi yol versin belə qanunsuzluğa. Dərhal çöşürlər başına, sən əlavə iş verəcək, neynəyəcək, incidəcək, qarşı salacaq, pul verməlisən. Bu təkcə mənim ərimdən alınan pullardır. Xanım, deyəsən, bütün o kartı şeylər göndəribdir, bank qarşılarını.
Hesap edin ki, bu türmədə 1200-ə yaxın məhkum var. Bütün məhkumlardan pul alınır. Alınmasa da vəziyyətə uyğun olaraq məhkum özü verir. Çünki şəraiti belə qurublar. Bu bazımız elə yazıbdı ki, belə dəqiq. Vaxtilə mən Xələc Cəmin məsələsində olanda 99-cu ildə. Orada belə bir hadisə oldu. Nəzarətçi görüşdən çıxan, oturmuşam mən belə baxıram, dustaqları seyr edirəm. Bir də baxdım ki, görüşdən çıxan dustaq apardı nəzarətçiyə 5 manat pul verdi. O qayda qoyublar. 5 manat verməlisən, 5 manat verməlisən, belə adam qaydalar. Mən həmişə olduğu kimi yaxınlaşdım bu nəzarətçiyə, dedim ki, DPNK deyirlər. Nə adam pulun qaytar, ustağa nə pulun arsan? Dedi ki, mən olmadım, gözü verdi. Demin ödüləndisən, bu nə deməkdir? Dedim, soruşuram, nəsə diləndisən, sənə pul verirlər. Bəyin də o nəzarətçi saylanda yaşayır, qəribədə bir soyadı var idi onun, bir təmtaraqlı soyadı var idi. Yəqin deyişidir. Dürətiniyorum, özü verir də, görmədi. Deyirəm, ay kişi, sənə deyirəm ki, ustana niyə pul verməlidir? Mənə vermir. Niyə sənə verməlidir pulu? Sən dilənsi sənsən pul alırsan onunla. Lab deyək ki, bu adam xəstədir, dəridir. O qanmır da, şüntiribdir, ağlı gedib, pulun paylayır ona buna. Öz boğazının pulunu verir sənə. Sən ne demirsən ki, abala, mən əvvəl dilənsi deyirəm ki, bu sənə özün üçün lazım olar oğlum. Sənə kömək lazımsan, mən də sənə kömək edeyim. Sən niyə pul aldın? Bunu qaytar. Təsəvvür verirsiniz, dustaq gəlib yapışı məndən ki, lazım deyil, istəmirəm. Özüm könüllü vermişəm. Mənim adım deyil ki, gördün, bax, özü könüllü verir. Deyirəm ki, siz bu dustaqların başına elə oynasırsınız ki, o məşhur bir söz var, deyil ki, şeydə, cəhənnəmdə adam eləşə göstərdirlər ki, qaçı girəcək dağın ağzına. Dedim, bu dustağın başına elə oynatırsınız ki, sənə o 5 manatı ona görə verir ki, bu oynaşmayasınız. Zamanı bunu qaytar. Təsəvvür edin, mən məcbur edib o 5 manatı qaytatmışam bu adama. O nəzarətçi hər də mənə gördü, mənə deyirdi ki, sən mənim çörəmə bahis oldun. Görün bu adamların siz həbsxanada işləyən adamların təfəkkürünə, ağına ki, bu adamlar bir 75 yaşdı. Gədəbən dağ kəndində yaşayan qarı nənənin pensiyasından yığıb, nəvəsinin görüşünə gətirdiyi pula göz dikib və onu özünün çörəyi hesab edir ki, sən mənim çörəyimə bahis oldun. Bu əxlaqsızlıq ki var, amma bugün Azərbaycanın idarə ilə Heydəri Zim, Heydər Əliyev, onun ayda doğulan bu adam Azərbaycana bu əxlaqsız idarəçiliyi gətirib. Heyvərə boyda bir kişi başını qoysan, boynunu qoysan dəmir yoluna, qatar aşırar. Həm onun nəzarətçini deyirəm. Və ulan çoxu bu vəziyyətdədir. Adam bir yetimin, balasının, nəvəsinin yanı gətirdik, pulu gözdür ki, onu yeməyə götürür oradan, onu pulu alır əlindən. Sanki bu dustaqlar da bunların obyekti deyil. Əməliyyət bölüb daha bütün, hamını pay verib belə. Penitensiyar xidmətin əməkdaşlarına da belə pay verilibdir. Ki bu dustaqlar sizin istədiyiniz qədər soyun dağıdır. Neyin edik deyirsən, aləm qarışdı bir-birinə burada, eləmə? Yox. Bu təkcə mənim ərimdən alınan yazır pullardır bacımız. Hesab edin ki, bu türmədə 1200-ə yaxın məhkum var. Bütün məhkumlardan pul alınır. Alınmasa da vəziyyətə uyğun olaraq məhkum özü verir. Çünki şəraiti belə qurublar. Hamam pullu, yemək bərbad, məcbursan daxildəki dükandan alıb pişirəsən. Orada da bahacılıq. Kalbasalar, sasiskalar, mənşəyi bilinməyən və s. Bərbər pullu, dərzi pullu, çayxana pullu, kafe pullu. Bir sözlə, hər şey pullu. Sonra deyirlər, məhkumlar bu qədər pulu neynirlər orada? Daha fikirləşən yoxdur ki, pulla yaşamağa məcbur edilirlər. Bu xanım tamamilə doğru deyir. Mən özüm 3 dəfə məhbus həyat yaşamışam və bilirəm ki, o dediyi kimi həqiqətən elədir. Azərbaycan himninin sözlərini bilməyən,
Bayrağının rənglərinin mənasını bilməyən zabitə, əməkdaşa hansı hörməti etməliymişəm bilmirəm. Həyat yoldaşım Zəfərov Nəriman deyir ki, hər vəslə məhkumlara sataşırlar. Sonra da adını qoyurlar ki, əməkdaşa hörmətsizlik etmisən. Töhmət verirlər məhkuma. 6 ay sonra da 300-500 alıb töhməti silirlər. Şəxsən mən 400 manat aldılar, ya məndən deyir, mən yanvar-fevral ayında töhməti götürdülər. Həyat yoldaşından alıb töhməti götürdülər. İnanın ki, buradakı əməkdaşlar heç dövlət himninin sözlərin kim yazıb onu bilmirlər. Forma geyinmə qaydasını bilmirlər. Şalvar başqa rəng, pencək başqa rəng, pagon səliqəsiz, qırışıqlı. Furaşqaları da kir içində. Üzləri tüklü, amma hava maaş almağı yaxşı bilirlər. Hərdən düşünürəm ki, mənim atam 1-ci Qarabağ müharibəsində bu cür nəslin yetişməsi üçün canın sağlamlığından keçibsə, onda heyf mənim atamdan. Deməli, məktubu yazan qazi qızıdır, dostlar. Nəzərinizə çatdırım ki, bu açıq şəkildə yazdığım məktubu rəsmi qaydada prokurorluğa təqdim edəcəm və indiyə də köçürdüyüm pulları qəpiyinə də geri alacam. Və bugündən müəssisədə hər gün bişirilən yeməklər, daxili dükandakı qiymətlər, hər gün travmalanlar, özünə qəst edən, döyülən, işkəncəyə məruz qalanlar, rüşvətə məcbur edilənlər haqda mətbuata həftəlik açıq məktubla müraciət edəcəm. Əhalimiz bilməlidir ki, onların əmək haqlarından tutulan vergi, dövlət büdcəsindən ayrılan milyonlarla vəsait məhkumlara hansı qaydada xərclənir və ya hansı ciblərə gedir? Ədliyyə Nazirliyi Tibb Baş İdarəsinin rəisi General Rafail Mehdiyevə, müavini İftixar Qurbanova. 800 manatımı qaytarın. 800 manatımı qaytarın, xanım yazır. Hörmətli həkim general, aprelin 10-u 800 AZM verib tibb məntəqəsində yerləşmişəm. Dünən isə mənə yuxarıda qeyd etdiyim kompas qurularaq tibb məntəqəsindən xaric edilmişəm. Xahiş edirəm, mənim 800 manatımı qaytarın. Və mümkünsə, hərdən bir, bura bir yoxlama da göndərin. Görün, Mehman Əliyev tibb məntəqəsində daha çox adam yatızdırsınlar deyə televizyonka otağını bölüb palat ediblər. Sizin bu qabiliyyətli elçin həkiminiz bu rüşvətxorların öhdəsindən gələ bilmir. Nə olar ki, bu oyunlarda tək qalan həkiminizdə dayaq olasınız. Deməli, dostlar, bu sözləri, bu 800 manatımı qaytarın, bu dustağın sözüdür. Həyat yoldaşı onu sitat gətirib məktubunda. Yəni, prezidentə və prokurorluğa çatdırmaq istəyir ki, orada belə bir vəziyyət var. P.S. Post scriptum. 12 saylı kolonun sözü ardı belə deyək. 12 saylı kolonun rəis müavini Babək İskəndarov Saatlıdandır, Molday. Öyle bir kənd var orada, Molday kəndi. 12 saylı kolonun rəis müavini Babək İskəndarov. Sizin hörmətli professor hüquqşünasınız olmuş Firudun Səməndarovun bacısı oldu. Nə danışırsınız? Vay, vay, vay. Haram olsun sənə. Haram olsun sənə hava, su, çörək, hay Babək İskəndarov. Hey Firudun Səməndarov, hey. Həmin professorun oğlu Bakı Şəhər Prokurorluğunun İstintaq İdarəsinin böyük prokuroru Yusif Səməndarov Babəkin dayısı oğludur. Və bu iki şəxsin sayəsində vəzifədə yüksəlmişdir. 1 iyun 2020-ci ildə Yusif öldü koronadan. Deməli, Yusuf Səməndarovun oğlu ölübdür. Nə tez, cavan olub ya o. Günü bugünə də kolonda baş verən cinayət və ya hadisələrə Qaradağ prokurorluğu müdaxilə edə bilmir. Çünki Yusif bir mənalı Babəki Qaradağ prokurorluğuna tapşırmışdı yəqin ki. Yuxarıda Qaradağ rayon prokurorluğunu istisna ona görə qeyd etmişəm ki, başlıqda yazmışdı ki, İstisnadır o. 8 gündür döyülüb karsa salınan məhkum Umudov Cabbarın həmin prokurorluq tərəfindən qəbul edilməməsinin səbəbi odur ki, ya bu prokurorluğun Qaradağ rayonu ərazisində yerləşən türmələrə heç bir təsir mexanizmi yoxdur, ya da ki, türmə rəisləri ilə mehriban münasibətlərdədirlər. Hörmətlə, məhkum Nəriman Cəfərov, Həyat yoldaşı Günay Cəfərova.
Dostlar, size deyim ki, Azerbaycan'da bütün hapishanalarda eyni vəziyyətdir. Ama bazımız xahiş edildi ki, onun həm də bir dəqiqə ki, dediklerini sübut eləmək üçün xanım bütün o pul qəbzləri ki var, hamısını dostlar göndəribdir. Mən istedim ki, bizim texniki işlerimizden xahiş edilmeye imkanları varsa bir siqnal versinler ki, İlham Əliyev bu siqnalı eşidə bilsin. Sonra ciddi məsələdir. Oldusa ciddi məsələdir. Deməli, dostlar, fişi verin. Mən istəyirəm İlham Əliyev diqqətlə baxsın ki, xanım dediyi bax, o pullar ki var ha, fişi verin. Bir böyüləcəm baxın. Kart nömrəsi 52 43 75 ilk 6 rəqəmi, son 4 rəqəmi də 58 69. Göndərən kimdir? Cəfərova Günay, baxın. Bir şey verin. Cəfərova Günay. Karta palukat eləyib. Niye rus dilindədir bunlar? Başa düşmədim. Niye Azərbaycan dilinin? Azərbaycanda baxın bir bank işləmləri rus da parlı. Baxın. Bank palukat ilə 52 43 75 58 69. Pul nə qədərdir? Aha, bu birisi. Yenə həmin qaydada bayaq 100 manat gördünüz da. Bu isə 600 manatdır. Baxın. Sonra bu iki eyni baxın dostlar. İlham Əliyev bir şey ver gör. Əslində baxsanız biz bunu İlham Əliyevə çatdırmağından hesab eləmirik. İlham Əliyev tədbir görəcək. İlham Əliyev özü bu sistemi qurub. Millətin başı belə qatırlar da özünə. Bildiniz? Tutub adamları şərif suyu yıxıb içəriyə. Bunları da verib orada nəzarətçilərə ki, bu da sizin payınız. Mən nefti qaz əməcəyəm. Siz də orada onların qanun için. 260 manat. Sonra 500 manat. Eyni adam, baxın dostlar. Cəfərova Günay. Yine 58-69 saniyin soru, sual çıxadı ortalığa. Niye bir vətəndaş bir türmə işçisindən dayanmadan bu kadar pul getirir? Niye? Ne baş verib ki? Baxın. 140 manat. Sonra 200 manat. Bütün qəbzlər hamısı məndə var dostlar. 297 manat. Görə bilirsiniz yoksa yok. Sarışan test edip bunu kurtaraq, kitle öz işimize. 100 manat. Yine 200 manat. Deyemadan pul gedir içeriye. Hemen nezaretçiye. Soruşan yoktu ki, bala, bu vatandaş sana ne pul getirmeli? Bu Cəfər o Günay, sana ne pul verilmeli bu kartın sahibine? 120 manat. 190 manat. Sonra... Burada artık bu yeni başka qəbizlərdir. Belə deyilmadan bu ters durubdu. Tabak ki, ne kadar burada? Görebilirsiniz bu qəbzi. Bir dakika, görə onu yoxlayıp biz çevirebiləcək yoxsa yox. Yuxarıdadır bu. Aha. Burada ne kadardır? 140'dır ya 340'dır. 340 manat. Değil. Baxın. 340 manat. Yine de başka bir qəbir çıxdı ortalığa. Buradan isədi 200 manat. Baxın. Bütün bunlar hamısı dostlar. Eyni 500 manat. Bunlar hamısı subutlardır. Bu cinayet işi kaldırmak için subutlardır. Ben bunları da böyle təqdim eləmirəm sizlere ki. Bunlar hamısı qalacaq arxivdə dostlar. Bu hakimiyyət bunu eləməyəcək, təbii eləməyəcək. Bunu biz eləyəcəyik. Azərbaycan xalqı özünə normal dövlət quracaq, normal rejim, onda bunlar hamı yenidən araşdırılacaq. Görürüm oğlum bura. Azərfidin o göstərmişdilər. Bunlar hamı subutdur. Bunlar bank sənədləridir. Baxın, 350. Yenə də həmin deməli kartdır bu. Bəli. 36-74. Bu neçədir? 300 manat. Dayanmadan pul gedir. Bu neçədir?
Məbləğ 1020 manat. Baxın. Şərin. 1020 manat. Sonra məbləğ 650 manat. 1000 manat. Şərin dostlar. 1000 manat. Mən mesaj bilmədim. Nə qədər cəmis oldu bu? 100 manat. İlham Bey, hesabla gör. Sana nerede atıplar? Bu bir adamdan alınan da 160 manat. Deməli 100 manat. Hamısının qəbzləri farklı qəbzlərdir. 400 manat. 100 manat. Yenə 100 manat. Və qutardı. Qəbzlər qutardı dostlar. 20 dənə deyəsən mənə qəbz almışlar. Deməli söhbət nədən gedir? Tək bir cəza çəkmə müəssisəsində 1200 deyə dustaq var, bəlkə də çoxdur. Siz 1000 hesablayın orta hesabına. O 1000 nəfərin 500-ündə deyin kasıbdır, vermək imkanı yoxdur. 500-ündən hər ay, hər gün pul alınır. Hər gün pul alınır. Və bir dustaqdan bu qədər alıblarsa, siz gördünüz də məbləğə təqribə hesablaya bilərsiniz. Görün indi, bir cəzəmə məsələsində ayda nə qədər pul yanı bu qaydada toplanır. Bu qaydada. Bunun içərdə dükkanı var, çayxanası var, kafesi var, dustağın, ərzağın, oğulların bazarlara satılması var və s. və s. və s. Bir cəzəmə məsələsində görün nə qədər pul yeyilir. Dostlar, ona görə bu gündəyətə, ona görə uşaq pulu yoxdur, ona görə gəşlərimiz evsizdir, ona görə qızlar ərə gedəndə valideynlər onlara cəhz ala bilmirlər, oğul evləndirə bilmirlər vaxtda, çünki ev yox, mənzil yox, gedib arda saxlasın gəlin. Bir həbsxanada bir adamdan toplanan puldur bu. Özü hesablayın, neçə cəzəmə məsələsi var, hərəsində orta hesabına 1000 nəfər götürün, ən az 1000 nəfər, eləsi var, 5-6 min adam var orada. Siz 1000 nəfər götürün, çox yox. Onda görəcəksiniz ki, ölkə nə gündədir. İlham Əliyev milyardların üstündə oturub, o talıyı dağıdır. Bizə deyirik ki, millətdən xalq, gəlin ələlə verək, bu rejimdən canımızı qutaraq ki, insan kimi yaşayaq. Qardaşlar, həyat Allah tərəfindən bir dəfə verilir. İkinci dəfə gələ bilməyəcəyik həyata, gəlməyəcəksiniz. Bu həyatı insan kimi yaşamaq üçün Allah bizə verir, heyvan kimi yox. Allah bizə bu ömrü verməyib ki, kimlərəsə qulluq eləyək, kimlərəsə nökər olaq, kimlərəsə qabağında quyruq bulayaq. Yox. Bir dəfə verib Allah. Əgər sən Allahın sənə bir dəfə verdiyi ömrü, bir ər kimi qadının qarşısında, bir ata kimi övladlarının qarşısında, bir baba kimi nəvələrinin qarşısında, bir qardaş kimi bazı qarşısında, bir oğul kimi ana qarşısında yerinə yetirə bilməyəcəksənsə, yerinə yetirə bilmirsənsə, sənin sakit dayanmağın, tali ilə barışmağın sənin ləyaqətsizliyindən və şəxsiyyətsizliyindən xəbər verir. Aydındır mı? Və bu vəziyyəti yaradan bu rejim ki var, Heydərizm rejimi. Biz buna qarşı mübarizə apararıq. Məqsədimiz bu rejimi Azərbaycanda dəyişdirmək ümumxalq seçki yolu ilə, qanunu, obyektiv seçki yolu ilə xalqın iradəsinə söykənən bir normal hakimiyyətin qorulması üçün çalışırıq. İndi gəlin görək, bəzi jurnalistlər nə üçün çalışır və bizə qarşı bu hücumların arxasında kimlər və nələr durur. Əziz vətənlər, Aygün Muradxanlı Prime TV-nin aparıcısıdır. Peşəkar jurnalistdir. Kifayət qədər savadlı jurnalistdir. Sözünü deməyib, badırıb yazan jurnalistdir. Və bu onun hüququdur ki, hakimiyyəti müdafiə eləsin, rejimi müdafiə eləsin. Necə ki, mən bu rejimin əleyhinəyəm, siz bu rejimin əleyhinəsiniz, eləcə də Aygün Muradxanlı və başqaları da bu rejimin tərəfdarı ola bilər. Burada qanunsuz heç nə yoxdur. Yəni, necə ki, biz onun əleyhinə, yəni rejimin əleyhinə təbliğat aparırıq,
Eləcə də rejimin xeyrinə Aygün Muradxanlı başda olmağını başqa jurnalistlər də təbliğə tapara bilərlər. Amma və lakin bu prosesdə mənim ünvanıma edilən təhqirlər, atılan böhtanlar nə ilə bağlıdır? Aygün Muradxanlı bunları niyə eləsin? Bir dənə bu sualı mən istəyirəm bu günləri sizdən bir yerdə aydınlıq gətirək. Bəri başdan deyim ki, mən indi işləcəyini sözlərə görə, məqaliyə görə Aygün xanımdan qətiyyən incimirəm. Bir Azərbaycan qadını kimi vəziyyətini başa düşürəm. Mən vaxtında istəsəydim, ona cavab da verərdim, məhkəmədə verərdim, yazardım, pozardım. Necə başqa adamlarla ən azı efir vasitəsilə cavab verirəm. Eləcə də ona cavab verə bilərdim, amma mən qadınlarla belə ağzlaşma fikrim zədim yoxdur. Və başa düşürəm ki, tək analı qadındır, deməli, ailə saxlayır, istəyir ki, uşaq var, Allah qorusun, ki, kimi də gözəl ballar böyüdür. Haradasa Türkçədə desən, təhsil Allah neynirlər? Şükür Allah. Mən başa düşürəm o vəziyyəti, amma müəyyən çərçivələr açılanda görə insan özünə sual verir ki, niyə? Sən rejimi müdafiə elə. Sən Qurban Məmmətliyə niyə böhtən atasan? Və bu tapşığı sənə kim verib? Niyə? Nə məqsədən sən bunu eləmişsən? Aygün Muradxanlı. Gəlin izləyək görək. Aygün Muradxanlını Qurban Məmmətlinin deməli, Azərfirdim ailəsinin əliyinə təbliğat aparmasında eləncə qəzəbli, nə bilim, şər və böhtanla dolu yazılar yazmasına səbəb nə olub? Deməli,